Bakı şəhər, Xəzər rayonu. Şəhid Rasim Sadıqov adına 136 saylı tam orta məktəbdə şagirdlər 5 oktyabr müəllimlər günü münasibəti ilə müəllimlərini təbrik ediblər. Onlar öz ürəklərindən gələn arzularını açıqcalara qeyd edib bir səbətə yığıblar. Daha sonra sinif-sinif gəzərək öz müəllimlərinə paylayaraq onları təbrik ediblər. Qəlblərində müəllim sevgisinə böyük yer verən bu balaca mələklərin təbrikləri müəllim kollektivi tərəfindən böyük sevinç hissi ilə qarşılanıb. Bir müəllimin ən gözəl hədiyyəsi ona verilən dəyərdir. Hər şey məktəbdən başlayır. Millətimizin gələcəyi olan uşaqların belə gözəl niyyət və xoş arzu ilə böyümələri bizdə böyük qürur hissi yaradır. Təhsil millətin gələcəyidir deyə ümumilli lider Heydər Əliyev söyləmişdir. Biz hər birimiz elmi dərəcəmizdən, biliyimizdən, təhsil səviyyəmizdən asılı olmayaraq bütün nailiyyətlərimizə görə məktəbə, müəllimə borcluyuq. Həyatını müəllimliyə həsr edən insanlar həqiqətən fədakar, xalqına, millətinə sədaqətli və eyni zamanda qəhrəmanlıq göstərən insanlardır. Bir mənalı qəbul olunmalıdır ki, həyatını öz millətinin müstəqilliyi, istiqlalı, azadlığı, işıqlı gələcəyi yolunda şam kimi əridən, xalqının rəmzi və fədakarlıq simvolu səviyyəsinə yüksələn dahi şəxsiyyətlər millətin müəllimi adını daşımaqla müəllim adını daha yüksək dərəcədə şərəfləndirmişlər. Müəllimlik peşəsi bütün peşələrdən daha imtiyazlıdır. İmtiyazlı bir peşə sahibi olduğunu düşünən bir çox insanın keçmişində istedadlı müəllimin imzası var. Üzərimizdə bu qədər haqqı olan müəllimlərimizi sevməli və onlara hörmət etməliyik. Müəllimləri ən çox sevindirəcək olan şagirdlərinin uğurlarıdır. Onları sevindirmək üçün şagirdlər dərslərə əhəmiyyət verməli və uğurlar əldə etməlidir. Biz də şagirdlərə qoşularaq öz adımızdan 136 saylı məktəbin başda direktoru Aysel müəllimə olmaqla bütün kollektivini səmimi qəlbdən təbrik edirik. Bayramınız mübarək, uğurlarınız daim olsun.